Azərbaycan Silahlı Qüvvələri yalnız kəmiyyətcə deyil, həm də texniki üstünlüyə malikdir. Sputnik Ermənistan xəbər verir ki, bunu Ermənistan Müdafiə Nazirliyinin nümayəndəsi Artsun Ovanisyan Ermənistan İctimai Televiziyasının efirində deyib. Onun sözlərinə görə, bəzi bölgələrdə Azərbaycan qüvvələri erməni qüvvələrini 12 dəfə üstələyib. 12 dəfə çox, bunun nə olduğunu başa düşürsən, bu müharibələr tarixində demək olar ki, olmamışdı. Və ya çox nadir idi, deyən Ovanisyan, Azərbaycan ordusunun gücü qarşısında qorxusunu gizlədə bilməyib. Qarabağda indi super güclərin arsenalında olan texnologiyadan istifadə edildiyini vurgulayan, ən son Türkiyə və İsrail texnologiyalarından istifadə edildiyini qeyd edən Ovanisyan, müsahibə zamanı təkrar-təkrar ordumuzun gücünü etiraf edib. Ovanisyan son olarak bildirib ki, Azərbaycan son nəsil pualarla, yüksək dəqiqlikli raketlərlə, raket artilleriya sistemləri ilə elektron müharibə sistemli müharibə aparır. Bu, rəsmən 5-ci nəsil müharibədir.